Gece yine sessiz idi. Elə bir sessizlik ki insanın içindeki sesi daha da ucadan eşittirirdi. Pəncərədən çölə baxırdım, yağış asta-asta yerə düşürdü. Sanki göydə mənim kimi ağlayırdı. Sən gedəndən sonra yağışları daha çox sevdim. Çünki göz yaşlarımı gizlədirdi. Ayrılıq bir qapının bağlanması değilmiş, mən bunu gec anladım. Ayrılıq hər səhər o qapının açılmayacağını bilə-bilə gözləməkmiş. Sənin səsini telefonumda axtarmaq, adını görməyəcəyimi bilə-bilə mesajlara baxmaqmış. Hər şey xırda şeylərdən başlayır. Boş qalan stul, yarımçıq qalan cümlələr, divarda asılı qalan xatirələr. Sən gedəndən sonra evdə dəyişdi, mən də. Gülüşüm azaldı, sükutum artdı. İçimdə danışan bir səs var idi, amma onu anlayan yox idi. Həsrət qəribə hissdir, adamı yandırır. Amma el görmür, yaşamağa məcbur edir. Hər gün biraz daha öyrədi ki, sevdiyini itirmək də sevməyin bir hissəsidir. Sən yanımda olmayanda belə içimdə yaşayırdın, bu ən ağır dərd idi. Bəzən düşünürəm, kaş ki vidalaşanda biraz daha çox baxardım gözlərinə. Bəlkə də o baxış məni bu qədər tək qoymazdı, amma artıq gecdir, indi yalnız xatirələr var və bir də bitməyən kədər. Mən səni unutmadım, sadəcə səninlə yaşamağı xatirələrdə öyrəndim.